Xaricişlər Naziri Ceyhun Bayramov və 15 ölkədən beyin mərkəzlərinin nümayəndələrinin iştirakı ilə Cənubi Qafqaz üçün yeni baxış, müharibə sonrası inkişaf və əməkdaşlıq mövzusunda konferans baş tutub. ADA Universitetində keçirilən konferansda Ceyhun Bayramov iştirakçılara münaqişə sonrası bölgədə yaranan yeni reallıq, üçtərəfli bəyanatlar və onların icrası, azad edilmiş ərazilərdə vəziyyət və digər məsələlər barədə ətraflı məlumat verib. Nazir üçtərəfli bəyanatların icrasına mane olan və bölgədə yaranmış əməkdaşlıq imkanlarına təhlükə törədən məsələləri də ekspertlərin diqqətinə çatdırıb. Tədbirə qatılan Türkiyə Administrasiyası Təhlükəsizlik və Xarici Siyasət Şurasının üzvü Aygün Attar bildirdi ki, Ermənistan bundan sonra təcavüzkar siyasətindən əl çəkərsə, region ölkələrində iqtisadi əməkdaşlıq layihələrində iştirak edə bilər. Ermənistanda hazırda daxili siyasət ciddi çəkişmələr içərisindədir. İqtisadi olaraq çökmüş bir Ermənistan var, siyasi olaraq çökmüş bir Ermənistan var. Amma Azərbaycan dövlət rəhbəri də söylədi, Azərbaycan olaraq biz buna nə sevinmirik, nə də bununla bağlı heç bu bizim gündəmimizdə yer almır. Çünki Azərbaycanın təməl istəyi, Azərbaycan xalqının, Azərbaycan dövlətinin təməl istəyi bundan sonra bir an öncə Qarabağ başda olmaqla işğal olunmuş Ermənistan tərəfindən torpaqları geriyə aldıq. O torpaqların rifaha qovuşması üçün o torpaqda həyatın normal inkişafı üçün fəaliyyətləri həyata keçirməkdir. Mən düşünürəm ki, bundan sonra Güney Qafqaz bölgəsində müharibədən daha çox barış haqqında danışmaq lazımdır və təbii ki, Azərbaycanın bu məsələ ilə bağlı irəli sürdüyü müddəalar var. Türkiyəli siyasi ekspert Həsən Ünal Azərbaycanın vətən müharibəsindən sonra regionda yaranmış yeni geosiyasi mühitdə əhəmiyyətli ölkəyə çevrildiyini deyib və bildirib ki, Türkiyə və Azərbaycan Ermənistanın yeni reallıqlar əsasında regiondakı iqtisadi əməkdaşlıq layihələri ilə bağlı nə qərar verəcəyini gözləməyəcək. Öz hədəflərinə nail olmağa çalışacaq. Türkiyə və Azərbaycan muhtəmələn Ermənistanın nasıl kəndini toparlayacağı və bu işbirliyi sürecinə nasıl katılacağını bəkləməyəcəkdir. Bəkləməməlidir də, çünki Azərbaycan bölgənin həm iqtisadi, həm askeri gücü olaraq, lider ülkəsi olaraq, Türkiyə bir bölgəsəl güc olaraq mutlaq surətdə kəndi işlərinə bakacaqlardır. Ermənistanın gelip bu sürece katılması, dahil olması her iki ülkeyi de eminim memnun eder. Aynı zamanda Rusya'nın da bu gidişattan rahatsız olmasını gerektirecek bir şey göremiyorum ben. Zaten Rusya'da savaş sırasındaki tavrıyla aslında Azerbaycan'ın zaferine dolaylı olarak yardımcı olmuş oldu. Bölgesel işbirliği pek çok konuda bütün ülkelerin işine yarayacaktır. Şimdi bunun ötesinde şunu söylemekte fayda var. Azerbaycan savaş öncesi, savaş sırasında ve savaş sonrasında ortaya koyduğu dış politika ve uyguladığı diplomasiyle gerçekten çok büyük bir başarıya imza atmıştır. Tartışmasız büyük bir zaferdir. Savaş alanında bir zafer vardır ama diplomaside, dış politikada da büyük bir zafer var. Britaniyalı ekspert Teres Kuzio, Real TV'nin Ermənistanın mina xəritələrini verməməsi ilə əlaqədar bu ölkəyə qarşı görülə biləcək tədbirlər nə ola bilər sualına cavabında bildirdi ki, Azərbaycan hökuməti informasiya təbliğatını genişləndirməklə rəsmi İrəvana qarşı bu işdə təzyiqi artıra bilər. Bu çox vacib məsələdir. Azərbaycan torpaqlarında minaların olması mülki insanların ölümünə səbəb olur. İnsanların evinə qayıtmasını əngəlləyir. Azərbaycanın minaların xəritəsini tələb etməyə haqqı var. Bu məsələdə aparılan informasiya müharibəsində qalib gəlmək olar. Lakin bunun üçün çox fəal olmaq lazımdır. Fotolar çap edilməli, kitablar, broşurlar nəşr edilməli və jurnalistlərə, siyasətçilərə göndərilməlidir. Həm də Ermənistanın qərbdəki lobbisinə qarşı çıxmaq lazımdır. Pakistanın Strategiya Mərkəzinin baş direktoru Xalid Teymur Əkrəm BMT Təhlükəsizlik Şurasını minaların xəritəsini vermələri üçün Ermənistanla bağlı tədbir görməyə çağırdığını dedi. Ermənistanın minaların xəritəsini Azərbaycana verməməsi ciddi problemdir. Beynəlxalq təcrübə və BMT nizamnaməsinə əsasən xəritələr təhvil verilməlidir. Düşünürəm ki, beynəlxalq ictimaiyyət də bu xəritələrə görə Ermənistana təzyiq göstərməlidir. Maps.
Qeyd edək ki, işğaldan azad edilmiş torpaqlarda minaların olması, işğal zamanı yurtlarından köçkün düşmüş insanların doğma torpaqlarına qayıtmasında əsas əngəllərdən biridir.